Baş prokurorluğun yaydığı məlumata görə Ermənistan Bakı Novorossiyski neft kəmərini hədəfə alıb. Ermənistan Silahlı Qüvvələri hərbi əməliyyatlar aparılan ərazidən təxminən 300 kilometrdən artıq məsafədə yerləşən Xızı rayonu istiqamətində raket zərbələri endirməyə çalışıb. Azərbaycan ordusunun hərbi hava hücumundan müdafiə qüvvələri tərəfindən havada zərərsizləşdirilməsi nəticəsində raketin içərisində olan partlayıcı hissəciklərin bir hissəsi Azərbaycan-Rusiya istiqamətində əməkdaşlığında strateji əhəmiyyətli Bakı-Novorossiyski neft kəmərinin Xızı rayonunun Stalçay kəndindən keçən hissəsindən 250 metr məsafəyə səpələnib.